Azərbaycan şahmatçısı Teymur Rəcəbov Hindistanın Kəlküttə şəhərində keçirilən Tata Steel Çeş turnirində ikinci yeri tutub. 36 yaşlı qrossmeystər 10 şahmatçını rapid üzrə mübarizəsində uğurla çıxış edib. O, 9 oyundan 5.5 xal toplayıb. 1-ci yeri isə Fransalı idmançı Maksim Vashy Laqre tutub. O, aktivinə 7 xal yazdıra bilib. Qeyd edək ki, yarış iştirakçıları sentyabrın 8-9-unda blitzdən güclü müəyyənləşdirəcəklər.